İnsan özünü kimliğini dərk edəndə istinad nöqtəsi olur. Hər şeyi görürlər. Bəlkə də bizdən yaxşı görürlər. Amma kördürlər. Qulaqları var. Hər şeyi bizdən də çox eşidirlər. Amma kördürlər. Hisslərlə yazılan əsər təbii ki tarixdə qalır. Varsansa bu dünyada, dünyada hər şeyin var. Çəkməyə qayğıların nə yazık ki oynamağa oyun var. Elə həyatda elə şeylər var ki bizim gözümüz görmür amma onlar mövcuddur. İnsan ölümü elə bir haldır ki o vaxtı ölür. Onu yaddan çıxardandır.